Oh, tu de yokluyoruz. Ne oldu la? Ohohoho. Ya, das is good. Hayda, ben ya Alman dilinde danıştım ha. Ben ya Alman dilinde danıştım ha. A, G, B, D, L, S, D. Oh. Oh, Monster Truck. Zor. Adam ezmek için daha başka bir vasıta. Bu balaca düyməni görsən, bax buna bassan, onu da basanda videolardan xəbərin olur. Hər kəsə salam, Triginta Septem kanalındasınız. Ekranda gördüyünüz CJ və San Andreas Definitive Edition oyununa davam edirik. Bəli, istəklərinizi nəzərə alaraq 1-2 dənə kod da yoxladım. Gördünüz yəqin ki, bu da burada budur. Bir də hanı vertolyot? Hanı vertolyot? Vertolyot ora getdi, ala. Hə, bir də əynimdəki. Maraqlıymış sizin üçün də oyun. Sizin üçün maraqlıdırsa, mənim üçün dünən də maraqlıdır. Ona görə də davam edirik növbəti missiyaya. Ha, yenə heç nə başa düşməyəcəm. Ha, davay topuş gədə, davay topuş gədə. O üçün bir-birlə oynayırdılar orada. Basketbol oynayırdılar. Səhv anlamayın. Başı ayaqqabı yoxşur, Jesse James. Bir fikir verin, klasik ayaqqabı yoxşur. Aha, kraskanı verir, davay deyir, get divarları rənglə. Haqqı. Aha, indi yəqin ki bizim hissə verəcək ki, get divardakı o dalaslarındır, valasdır, bunların adları nə idi, onların çəkdiyi şəkilərin üstə rəhlə. Sürmək istəyən, hə, davay, hə, əlbəttə. Bundan gedim dən, yaxşı qorda qalsın. Nəysə, switch karına minin deyir, switch'in karına mindik. Ara gedirik buradan. Idlewood'a gedirik. Yaxşı, çox uzaq deyil əslində. Bir küçədən ötürü indi biz maşına mindik. Ciddisiz. Yaxşı. Ha, mən bildiyim qədər körpün altında kraskalamağa yer olacaq. Hə, deyirəm də körpün altında dediyimiz yanında. Zor. Aha. Aha, deyir sol düyməni sıx kraskalamaq üçün, yoxsa sağ düymə? Hə, balastların başqa 2 dənə də işarəsi var, ged onları da rəhlə. Aha, biri burdadır. Bax, bunu bas saxlayırsan. Vso, qəşək. 100 dənəsini dolduranda nəsə verir, bilmirəm nə verir, maraqlıdır. Əslində, bu Definitive Edition-da biz bunu bilə, öyrənə bilərik, yəni nə verir sonda. Sadəcə... Harada da bu sonuncu. Daha doğrusu sonuncu yox, buradakı ha bu bunun arxasındadır yəqin. Hə. 100 dənə bundan tapıb kraskalamağa nə deyirsiz bəylər və xanımlar? Aha, switch-in karnına min geri. Geri dön. Okay, geri dönək. Əslində nə bilim, mən çox qeyri-adi bir şey verməyəcəklər 100 dənə şey atsaq. Amma ağzından hansısa bir nailiyyət açmış olacaq. Sadəcə vurgulamaq lazımdır ki, əgər bu oyunun orijinalını almışsınızsa və orijinalını oynuyorsunuzsa, yəni pulunuza yazığınız gəlməyib bu oyunu almışsınızsa təzdən, cheat kodlardan istifadə eləməyin. Çünki cheat kodlardan istifadə elədiyiniz zaman sizin bütün nailiyyətləriniz deaktiv olunur. Yəni, bu 100 dənə şəkil rəhləmək nailiyyəti istəyirsinizsə, cheat kodlardan istifadə eləməyin. Nə qışı qrafitidir? Aha, nə deyir? Ha, yenə qrafiti rəhləməliyik. Yaxşı, ümid edirəm ki, bütün bu 100 dənə qrafitin hamısını... Oy, bilə, polis idi ki bu. Yox, yox, yox! Qulağımın dibində səsləndi şey. Ah. Aha, deyir ki, burada bənövşə rəngə geyinmiş dalaslar var. Onlar sənin qan düşmanındır. Onlar bizim qan düşmanıdırsa, onlardan barbekü eləmək vaxtıdır. Ha, heç başqa silahı götürmədim. Ha, kraska... Alovu kraska ilə söndürməyə çalışan bir ədəd septim. Bəli, məntiqdən çox irəli getməmişəm görürsünüz.
medium rare. Neyse çok pis görünür. Aha Dallas'lar var orada yine. Aa bu da hazır. Ha növbet. Aa va va buralara niye böyle bu kadar yayıldı? Ne bak. Vay da. Alov yayla yayla gedir ona bak. Neyse ben elemedim. Bura nədir bu arada? Ha bu yemek, yemek xana, yemek yeri. Aha maşınanı. Oy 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 gözde gözde gözde. Maşınımız anı bu arada. Yox polis bey özür istedim. Lok. Aha. CJ'in gücü çatdı buradan keçməyə. Ha burada üç bıçaq var. Yəqin bunun üstündə çıxmaq ha. Bu demək ki hala Kırşada da yazıblar bekar bekar. Eyb yox yazıblar biz pozarıq. Dadaş üstündən yazarıq. Aha. 6 dənəsini rəhlədik. Kal davay tələs maşına gir. Yaxşı. Burası da biz bu CJ'yə paltar almalıyıq. CJ çox belə kasıb görünür. Davay CJ sür məhləmizə. Oy üzr istəyirəm. Məhləmizə daha qısa yolla düş. Dallaslar bizim düşmanlar. Obisini öldürdüm heç obisinin xəbəri olmadı. Birini öldürdüm obisinin xəbəri olmadı. Getdik. Aa, bunlar elə düşünür ki bunlar məhlələrinə girən kimi, baba, həyətinə girən kimi, bu zonaya girən kimi təhlükəsiz olurlar. Və mənim roket manım itdi orada. Ki vır ki idi, hə, brad? Bir dənə on başa çıxdım orada. Ged özünə bir pivədən zaddan al, deyir. Görüşərik. Ayağın altında da qan, ona bax. Lox. Aha, bizə indi Kraska bankası verdilər, yaxşı. Burada ben öşeyi adam görürüm. Fizikanı görürsünüz. Fizikanı görürsünüz. Fizikanı görürsünüz. Fizikanı görürsünüz. Aha, telefon götürüyorum. Hey, show me some respect, boy. Go fuck yourself. You just stay bitch. You watch your tone, boy. Ah, o bizi saxlayan polislərdən biridir, deyir. That would be a big mistake. You hear me? We're watching you. Sən izləyirik, ha. Sən şəhəri tərk eləmə, səni izləyirik. Yaxşı. Ha. Bu kimdir belə gəldi maşını vurdu, uğraş. İndi başa düşdüm. Deməli, xatırlayırsınızsa San Andresdə şəhərdən kənara çıxan kimi qəfildən 4 ulduz olursunuz, 5 ulduz olursunuz. Yadınızdadırsa, havada sizi vururlar, qoymurlar şəhərə girəsiz, rahat yaşayasınız başqa yerə. Yəni şəhərə dediyimiz bu böyük xəritənin gözün görüm hansı hissəsi gedir? Yəqin ki bu hissəsindən söz gedir. Deməli məsələ bundaymış ki, bu bizi əvvəldə tutan polislər bizi izləyirmiş və onlar bizə qadağan eləyiblər şəhərdən kənara çıxmağı. Çünki yəqin CJ-in qaranlıq keçmişi var idi və CJ bu şəhərə qayıtdığına görə artıq onu pritselə tutublar, yəni. Aa, deməli hər şey əslində aydınlaşdı. Yəni, oh, tatu, kraska, neyse. Hər şey aydın oldu, uşaqlığımızın sirri çözüldü. Sən demə buna görə biz 4 ulduz alırmışıq. Və sujet xəttində müəyyən qədər irəlenməliyik ki, o 4 ulduz söhbəti aradan qalxsın. Qəşşək, qəşşək. Oyunu oynadıqca bilmədiyim detalları öyrənirəm. Oğraş da işinə başa düşmürəm. Təxmini izah eləməyə çalışır. Mən indiyənə kimi ingilis dilində oxuduğum hamısı elə bil, nə bilim, belə
Zibili attım elə bil elə hiss edirəm. Söhbət nədən gelir bilmədim. Sən öl bilmədim. Hələ buna bax. Buna bax. Bir dənə onun sıfatına baxın, onun rojasına baxın, əsəbi baxır pastayanı. O niyə elədi? Aha. Aha. Aha, aha, aha. Mən bilmədim. Yolumun üstündə idi. Aha, burada kimisə döyməyə gedirik. Kimisə evini dağıtmağa gedirik. Xatırlayıram bu missiyanı. Burası da bu gədədə çomaqdır. Məndə isə yanğın şey, alov atan. Mən sevirəm alovu. Ayda, əlim dəydi, keçdim. Hə, adama tapmalıyıq. Fikir verdiniz? Yoxsa GTA Online'da maşına deyən kimi mən tulluyur dünyanın o bir başına. Bu da əsl klasika, bu da əsl GTA. Bu nədir? Polis ulduzu nə üçün idi yadımdan çıxıb? Ulduzları azaltmaq üçün. Aa, bizimki satqınlıq elirmiş. Satqınlıq! Oğraşı bilmədim, kim öldürdüm, nə elədim. Baga saldıq, oyuncu yanır. Çox epik mənzərədə ona ətra mühit yanır. Oyun heç gözləmirdi ki, septim gəl buraları yandıracaq. Of. Ryder öldü. Missiyanı keçsi, ama uduzduq. Yes, but no. Yaxşı, bir dərs öyrəndik ki, alovatanı istifadə eləmək olmaz. Əsas da bu botlarla bir yerdə oynadığı müddətcə. Gəl, damıq. Dub. Qoyun, gəl. Gəl, tez ol. Gözləməyə xotum yoxdur. Gedək onu bayaq kişimi öldürək. Əslində mən bir dənə uğraşdıq fikrim var. Oyunu xarab elədim. Sən oyunun başına oyun açıram. Oyun heç nəzərdə tutmamışdı. Ki belə bir şey mümkündür. Hə, nə götürüm? Nağarım. Hə, o başda gedirik. Və görüm bunu. Uf. Ryder. Gəl. Əyləş görüm. Yox, velosipedlə geçsəm bu maa çatamayacaq. Gəl amıq, gəl. Aha, indi bunun evinə gedirik. Dallaslara bax, Dallaslara bax. Hop! Oy, da alınmadı. Çolaq amı. Oh! Gedirdim, dostumun başı partladı. O birisi də siqaret çəkənə partladı. Yazıq tək qaldı, heç nə olmamış kimi. Diqqət bala. Bu borcu bu. Nə oldu? Nə oldu? Aa, va, va. Elə risk hərəkətdə. Elə, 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 o birisinə, elə, o birisinə. Ha, tərəfə qaçdın, ha. Həh, elə bilin. Oy, bir ulduz, bir ulduz. Getdi yol, getdi, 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 şey, nədir bunun adı? Wey, man! Aa, nəysə, o işin çərdə deyir, şey var, bildiyimiz şey. Ağlımıza gələn ilk şey. Bəli. Vaxtınız xeyr, oğraş balıslar. Hamısı dəmlənib, fikir verin, dumanlı dotaq, hamısı halsızdır. Aha, yox, olmaz, bunu olmaz. Bu bir. O, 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 o. Qa yox, qumbara yox, qumbara yox. Başı partladı.
Sevirəm də bu oyunu. Heç GTA Online'da belə şey var. Baş partlatmaq olur? Yox. Bu kimdir? Ha, yox, sən Dallas'dan deysən. Aha! Pis pis jurnallar. Pis pis jurnallar. Sən olub. Sən də öl. Başqa! Sən ağarsan burada. Hamısı dəmlənib, yıxılıb yerə. Ev tələbə evinə oxşuyur. Bir dənə fikir ver. Bir otaq var ancaq zibil üçün. Getdik. Şo, qutardı. Yoxsa nəsə götürməliyik. Bu polisə bax elə, polisə bax elə. Sən canı polisə aradan çıxar da nə olar. Getdik. Getdik, davay. Oy, bilmədim. Yox! Yox, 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 təcili maşın lazım. Tez ol. Fırtılıq, tez ol. Yox, qapımı açsa vs. İntuitiv olaraq xatırlayıram ki, qapımı açsa vs. oyun qutarır. Amma zat öz məhəlləmizə girsək vs. da yəni. Bax. Vs. Vabşım, getdik Dallaslara, dərs verdik. Dərs oldu onlara. Bir də bizim küçədə çaşmayacaqlar. Hörmətim artdı hiss elədim. Prəm belə siz hörmətim artdı. Bəli, qonşular ayrı cür baxmağa başladı sıraz. Nə qaraq? Johnson sağ olsun. Hə. Bizim oyuncunun adı axı Carl Johnson'dur. Carl Johnson. Johnson baby. Davam eləyək. Yaxşı. Mənasız zarafatların başını bıraxım. Aha. Yenə drive through. İçindən sürket. Ryder nə olubsa? Hörmət qazandıq. Pul kimi. Aha. Azan. Nə baş verdi? Sən elə heç nə başa düşmədin. Carl, biraz arıq görünürsən. Ye, biraz yemək ye. Taco ye, yenə taco yox. Cicə. Cicə, toyuq, toyuq əti. Başqa heç müzakirə belə olunmur, toyuq. Fizikanı görürsüz də yəqin ki yenə. Diqqətlə baxın. Fizika sizə deyirəm, 2021-ci il. Oy, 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 döngəni keçdim. Oy, oy, bağışlayın, bağışlayın, özür istəyirəm. Mən onların danışığını tərcümə eləməyə cəhd belə eləmək istəmirəm. Çünki, yəni onların tərcüməsi mənim üçün mümkün deyil. Aha, cici almağa gəlmişik. Carl, nəsəsən? Güclü olmaq üçün yeməlisən. 9 nömrə ver. Mənə də 9 nömrə. 6 prost ekstrası olsun lan. 2 dənə 9, 1 dənə də 9 geniş. 1 dənə 6 və 7. 2 dənə 45, 1 dənə pendir, 1 dənə large soda. Ay, harana yersən o boyda şeyi? Oğraş qara dəlik deyilə bil. Qardaşdır arxada oturana bu arada. Poketə bax. Nə tez hazırladılar ala yeməyini. Nəsə, CJ-in qardaşıdır arxada. Deyər anam haqqında bilmirdim də, həqiqətən də. CJ burada olmayanda ölüb anası. Bir də bir neçə dostları. Kilo şey kim da la? Bu nə da la? Oh,
Oh, sür getdik. Sür anasını ağladaq. Vso. Ay, yox. Valla, heç nə olmadı maşına. Nətər. Heç nə olmadı maşına. Mən bu oyuna təəccüblənirəm. Gözləntilərin heç birini doğrultmur. Yəni, nə mənədir? Negativ gözləntilərimi. Maşın partlamalıdır, partlamalıdır. Bilmirəm, gülüm yoxsa ağlayım. Yəni, belə deyim də, qədimi bir oyun üçün, yəni, klasik bir oyun üçün, nə bilim, nə deyim. Əslində, ilk videoda sizə demişdim ki, bu Definitive Edition yeni bir oyun çıxarmaq niyyəti yox idi. Yəni, Rockstar'ın bu oyunu, belə deyim, hazırlayanda Definitive Edition-ı. Yəni, məqsəd o köynə klasikləri yenidən daha yaxşı qrafiklərlə oynamaqdır. Ona görə əslində, mən tərəfdən də bu dəqiqə hal-hazırda səhv, çünki köhnə oyundan yeni şeylər gözləyirəm. So, yediz, sonra maşın partlatdız, indi yatmaq layla eləmək olar, hə? Öz evlərinə belə yekəxana yeriklər, evlə nazdı-nazdı. Hara gedirik, smoku evə aparıq. Smok hansı da çox yiyən? Hamı spot yaxın yaşayırmış ki, hala piyada yoldur da. Aaa, Grove Street'də yaşayırmış Smok, bura köçübdü. He's still real tore up about your mom's, man. Here, get yourself a little smoky smoke on smoke and relax, homie. Neyse, get biraz çək, rahatlaş. Bu da nazlı şəkildə yeri. Oh, $200, nəhayət bizə də pul verdilər. Burası bizim sizin pula ehtiyacımız yoxdur, bizim 50,000 pulumuz var. He, soyan baba bizə pul vəsiyyət edib. Şükürmə. Uff, ağzının üstünü nə dəydi? Getduq da, heç nə, getduq təzdən bir dənə də missiya keçək məncə bugünlük. Hanı? Es, getdik. Dümdüz. Grove Street. Oy, görmədim, nə tər? Və, indi baxın, Fox-a baxın. Alınmadı. Alınmadı. Düşəcəydim düz dairənin içində, alınmadı. Ev vur deyir, aha. Cavab ver görüm. Hə, CJ, şəkərdir danışan, sweet şəkər deməkdir. Aha, məşq eləmək lazımdır birəz. Gözlə, telefonla danışım. Aha, dir, məşq elə. Məşq elə dir, məşq. Gedək, məşq eləyək. Bəxtdə bax, bugün məşq zallarına baxırdım ələ. Yaxşı da, bırax, okey, bildim, orada məşq yeri var. Hanı? Maşınanı? Gedirəm məşq eləməyə. Burası məşq zallı bu qədəm yaxın idi ki. Getdik məşq eləməyə. Qəşək, nədən başlayaq? Qantellərdən başlayaq. Aha, 20 kiloyla. Aha, 20 kilo deli. Aha. Abi, bildim. Deməli, aşağıdakı yaşıl şeyin içində olanda eyni vurmalıyam ki, qaldırsın qantelə. Aha. Aha, get-gedə asanlaşır da, yəni, vabşə, məşq eləmək.
Yoxsa yox. Burası nə qədər mən neçə patxod eləməliyəm ki burada belə şey olum da o. Belə çox cool olum da neçə patxoddan sonra. Gəlin çalışaq əzələni maksimuma qaldıraq görək nə olur. Mənə də maraqlı olub burada maksimuma qaldıranda nə olur əzələni. Sonra gedir kostüm şalvar alaraq belə üstümüzə yapışar. Belə qəşək kart görünür də ləzzəti görünür. Nəsə yüngül gedir elə. Məncə yüngül gedir. Belə çox rahat qaldırır. Fikir verin. Qanteli az qala öpür. Gəlin 40-da saxlayaq. So, indi götürək. 20 kilo ilə işlədik. Gözlə, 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 gözlə. Daha biraz da məşğul edə, amıq. İndi 30 kilo ilə. Nə, bu günü qutardı limit, doldu, nətər? Nətər, yəni limit doldu? Nə deyirsən, hə? Ala. Oy, polis, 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 polis. Polis. Nə qəşə maşındır, nəyəsə. Yadıma salın, buna şey eləmək lazımdır. Mod yükləmək lazımdır. 07-06 zat. Burad, eyni küçədə yaşayırıq. Maşını verməyə müvəqqəti polis gəlməmiş. No, heç olmamış kimi oturur. Çünki qonşusuyam. Otur elə sən, Burad. Otur, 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 otur elə. Bıy, yenə hərfləri səhv saldım. Nəyəsə, eb yox. Mən hansı hay, hə. 15 ver. Yaz ora. Nə oynayırlar? Ha, fikir verməm. Domino oynayırlar. Haa, domino oynayırlar. Uğraşdım. Bunlar da domino oynayırmışlar. Nəysə. Aha. Buna bax, şişmişik, məşq eləmişik, ona bax, yekələnmişik, böyümüşük. Nəysə, bizim sizcəyə gəlib ki, bəs balastır, hücum eləsə silahlarınız varmı, nə olacaq, ayaqqabı mı tullayacaqsınız üstlərinə? O da deyir ki, Emmet'də, Emmet'də bunların köhnə silah satanıdır yəqin ki. O da deyir, Emmet'də bir şey yoxdur da. Ənənəvi bowling idi o. O olmalı idi, o mütləq idi. Aha, aha, aha. Bu bizimkilərdir, dayan, mən səhv salmışam. Dayan, bu bizimkilərdir, bizimkiləri öldürmək olmaz. Mən də çalışım. Baba, məsələn, bunları olar. Baba, bunları olar. Bunların üstündən bir dəfən də keçmək lazımdır hətta. Nə olsun qabağımız? Yox! Bax, konkret madafaka da, yəni. Nəysə, yox, zatı dəyərdi. Amma əvvəlki getoda, yəni yadınızdaydı da, bizi tutanda polis idarəsini aparırdı. Nə əcəbsi, indi aparmır. İndi deyir ki, davay, restart sonuncu checkpointdən. Yox! Nəysə, stola bir də yumruq vurmamalıyam. Bütün mikrofon sirkələnir. Sonra olan mənə olacaq, hə? Sonra bir də 300 manat tədiyəcəm təzdən. Aha. Bu Emmet-dir. Nə oldu la? Kim bacıllatdı? Nə istəyirsə? Sakitləş, amıq. Ölməmişsən, amıq. Bun...
Aa, Beverly'dir bu. Yoxsa nə? Bunun qardaşı ölüb, qardaşını tanıyırdı bu. Ha, CJ'nin qardaşı da ölüb. Aha, silahlarına baxa. Aa, köhnə pox. Köhnə pox, yəqin köhnə silahları nəzərdə tutur. Ha, bunu vuramır bu, bayaqdan. Sizi də vuraram, mən o tapançayla da xəbəriniz var yəqin ki. Amıq. İlk dəfədən hamısı partladı. Və belə güllə atıldı. Eşitdim amıq. Aha. Check out Special Agent Big Smoke. Mən də deyirəm, mənə silahdan ateş açmağı öyrədilər uğraşlar. İstəyirsən səndən də gülləliyim, sən? Ay, sağ ol. Aha, maşını partlatmaq üçün qaz tankını şeylə tut. Bax, burada mənə öcə bu lazım olacaq, bax. Bu qədəm. Aha. Xatırla, brad, ən sürgüt sənin içindən gəlir. Arxanızdayım, brad, var 100%. Burası da bilin, da, yəni məndən götürməmsiniz. Avşəm, 30 ildir icmaya cəmiyyətə xidmət edirəm. Ən yaşayış silahları məndə. Babat kamu spotu oldu. Reklam inteqrasiyası. Vso, evə aparırıq bunu, yaxşı. Vso, indi hər an Emmeti ziyarət edə bilərik silah almaq üçün. Yaxşı. Polis var, özümüzü ağırla aparaq. Polis. Dallaslar görmürəm, polis görürəm yenə. Burada qatar gəlir. Əsas, ay, Dallası keçdik. Polis. Aha. Sağ ol, CJ, əlində silahla. Görüşərik. Davay, brad, hələlik. Telefona bax. Danış. Ha, bizə zəng elədi, deyir ki, Binko'da get paltar al özünə, Grove Street'in rənglərini geyin də, yəni yaşıl rənglər geyin. Binko hardadır? Uzaqda deyil çox. Ha, salam bəylər. Ətərs. Sizin üçün birdən bonusum var. Yox! Əfsanəvi fail-lərdən biri idi bu. Bəli, sizin üçün də bonusum var. Bəli, bəli. Ehtiyac yox idi təşəkkür eləməyə. Yooo, bu polis gəlir. Gedək gizlənək. Yoxsa paltar maşında, paltar maşında nədir? Paltar dükanında bıraxmayacaqlar bizi. Ya, bıraxacaqlar? Hə, Binko paltar evinə gir. Yaxşı. Paltar dükanına, paltar evinə, dala. Hey, hay. Salam, salam. Ha, paltar dəyişmək. İstədiyim paltar da ala bilərəm yəni. Yaxşı. Dənə orada ən bahalı paltarlarınız nədir? Aha. Eynək taxaq mı? Yoxsa maska taxaq? Gəlmə.
Al bunu, bu Zorro maskası lazımdır. Sonra gözdə mənə Groove Street'in Zorrosu deyəcəklər. Çünki Zoram. Afrika pendant nədir? Afrikalılardır bunlar. Bunları almaq lazımdır. Dog Stacks, qəşək. Qəşək, al bunu da. Arxada çıxan trans səsi nədir bax? Az saatlardan. Pink Watch. O, pembe Hello Kitty saatı al. Xoşuma gəldi. Aha, sonra nə qaldı burada? Papaq. Bu nədir? Al bunu da al. Yaşıl Zorro. Burası gözüyorum, başka papaq yox idi burada. Yox. Yox, başka papaq yox imiş. Başka, ha, geri T düyməsidir. Ayaqqabılar. Cowboy ayaqqabıları. Yax. Hamam şəpti ondan yaxşıdır. Hamam şəptini seçək burada. O, yaraşıq, al. Deyir istədiyiniz şeyi. Yaxşı. Aha, shorting. Qəşək, sən niyə bu boydasın? Gözdə görüm. Aa, yox, dayan. Mən escape vururam bayaqdan. Paltar. Bu nədir? Yaşıl sarışqa. Qəşək. Qəşək. Bəsdir məncə. Də çıx. Qəşək, mənə Tursikdə Zorro deyirlər. Yaşlı şəpşəplə. Bütün pullarınızı mənə verirsiniz, yoxsa mağazanızı yandırıram, deyən kimi yandırıram. Prosta mırta. Prosta mırta. Ha, yox, geri qayıtma. Deyir hörmət plus. Sən bir dənə bu hörmət. Ay, qay. Hörmət plus burası. Siz bir dənə bu video baxın. Məncə bu bölümü burada bitirə bilərik. Video like atmağı unutmayın. İzləməyi unutmayın. Və indi triple kill-a baxın. Double kill. Sevirəm bu oyunu. Növbəti videoda görüşənə dək.